Azərbaycan və Ermənistan arasında dövlətlərarası münasibətləri tənzimləyən sülh müqaviləsi üçün əsaslı işlər görülməsi ilə bağlı razılığa gəlindi. Hər iki ölkənin xarici işlər nazirlərinə bir ay müddətində mətn layihələri üzərində işləmək üçün görüşmək tapşırılıb. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla keçirdiyi üçtərəfli görüşün yekunlarına dair yaydığı bəyanatda belə qeyd edib. Bildirib ki, müzakirələr Cənubi Qafqazda baş verən son hadisələr, o cümlədən Avropa İttifaqının hər iki ölkə ilə münasibətlərinə yönəlib. Fikir mübadiləsinin açıq və məhsuldar olduğunu, gündəlikdəki bütün məsələləri əhatə etdiyini deyən Mişel, hər iki liderə təşəkkürünü bildirib. O, sonuncu üçtərəfli görüşdə əldə olunan razılaşmaların icrası istiqamətində addımların atılmasını müsbət hal kimi qiymətləndirib. Görüşdə eyni zamanda humanitar məsələlər, o cümlədən minaların təmizlənməsi, sərhədlərin delimitasiyası və sabitliyin təmin olunmasına dair bütün məsələlər üzrə irəliləyiş nəzərdən keçirilib və sərhəd komissiyalarının növbəti iclasının noyabrda Brüsseldə keçirilməsinə qərar verilib. Şarl Mişel vurğulayıb ki, hər iki tərəfdə əhalini uzun müddətli dayanıqlı sülhə hazırlamaq vacibdir. Bu baxımdan Avropa İttifaqı dəstəyini daha da gücləndirməyə hazırdır. Qurum eyni zamanda hər iki ölkənin və əhalisinin rifahı naminə iqtisadi inkişafa təkan verməyə davam edəcək. Qeyd edək ki, avqustun 31-də Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında baş tutan üçtərəfli görüş təxminən 4 saat davam edib. Tərəflər noyabrın sonunda eyni formatda görüşməklə bağlı razılığa gəliblər.